Alexander Dumas 27 Eylül 1824. yılda Fransa'da dünyaya göz açmıştır. Anası Maria Catherine Labbé, atası ise meşhur Fransız yazıcısı Alexander Dumas'dır. Genç yaşlarından yazıcılığa yöneldiği üçün təhsilini yarımçıq bırakmış Dumas, müxtəlif şiirlər, 15'e yaxın roman, eyni zamanda bir çox piyesləri qələmə almışdır. Onun ən tanınmış əsəri, məclislərin birində tanıdığı Maria Duplessis adlı xanımdan təhsillənərək yazdığı Kameliyalı Qadın adlı romanıdır. 1848-ci ildə nəşr edilən əsər daha sonra yazıcı tərəfindən piyes olaraq qələmə alınmışdır. Piyesin bir çox yerdə səhnələşdirməsi ilə Dumas məşhurluq qazanmışdır. Yazıcı 1895-ci ildə 71 yaşında vəfat etmişdir.